Hamıya salam, Unreal Engine daxilində dərslərimiz davam edir. Bugünkü mövzudan etibarən mühərrik daxilində animasiyaların iş prinsipini öyrənəcəyik. Ümumiyyətcə, animasiyalara aid olan bütün funksionallıqları, daha doğrusu əsasən istifadə edə biləcəyimiz bütün funksionallıqları bu dərsimizdən etibarən öyrənəcəyik. İlkin olaraq animasiya mövzusunda blend space-lər haqqında öyrənəcəyik. Məhz bugünkü gündə öyrənəcəyimiz mövzu animation blend space-lər haqqında olacaq. Ümumiyyətcə blend space-lərin nə olduğunu, nə üçün bizə lazım olduğunu, növləri haqqında danışacağıq və blend space redaktoru daxilində yerləşən ən vacib parametrlərin istifadəsinə baxacağıq. Blend space-lərlə işləmək üçün mühərrik daxilində content browserin boş yerində sağ klik edirik və animation bölümündən blend space bölümünü görürük. Bu bölümü seçməmişdən öncə məlumat üçün sizə bildirim ki, Unreal Engine 4 mühərrikində blend space-lər iki yerə ayrılırdı. Nəinki blend space-lər, burada gördüyümüz aim offset və s. digər funksionallıqlar iki yerə ayrılırdı. O cümlədən blend space animationlar da iki yerə ayrılırdı. Blend space-lər 1D və 2D olaraq iki qrupa bölünürdü. 1D blend space-lər əsasən, personajın sürətə görə animasiyalarının dəyişilməyə zamanı istifadə olunurdu. 2D blend space-lər isə personajımızın animasiyalarının nəinki sürətə görə, eyni zamanda istiqamətə görə dəyişməyini təmin edirdi. Lakin fikir verirsinizsə, Unreal Engine 5 mühərrikindən etibarən blend space animationlar bizə əsasən 2D olaraq təqdim olunur. Düzdür, burada blend space yazısını görürük, 2D yazısını görmürük. Lakin biz burada legacy bölümündə nəzər salsaq, burada blend space 1D olduğunu görərik. Məhz buradan da bu nəticəyə gəlirik ki, bizim üçün susmaya görə təqdim olunan blend space-lər 2D blend space-lər təşkil olunub. Ümumiyyətcə, hal-hazırda bizim bugünkü dərsimizdə həm 1D blend space-lərdən istifadə edəcəyik, həm də 2D blend space-lərdən istifadə edəcəyik. Başlanğıc üçün 1D blend space-in işlənilmə prinsipini öyrənirik. Məlumat üçün onu da bildirim ki, istər 1D, istər 2D blend space-lərdə işləmə prinsipi eynilik təşkil edir. Fərq isə ondan ibarətdir. Dediyimiz kimi, 1D blend space daxilində ancaq personajımızın sürətinə görə animasiyaları dəyişə bilirik. 2D blend space-lərdə isə personajımızın həm sürətinə görə, həm də eyni zamanda istiqamətinə görə animasiyaları biz dəyişib istifadə edə bilərik. İlkin olaraq 1D blend space-i seçirik və daha sonra bizim qarşımıza kiçik bir pəncərə çıxır. Bu pəncərədə bizə təqdim olunur ki, hansı personajın skeletini seçib, hansı personaj üçün, daha doğrusu hansı skeletal mesh üçün həmin bu 1D blend space-i biz hazırlayacaq. Bizim nümunəmizdə şir modelidir. Məhz bu modeli marketplace üzərindən pulsuz olaraq yükləmişəm. Siz də marketplace-də pulsuz olaraq bu modelləri yükləyib istifadə edə bilərsiniz. Uyğun olaraq öz personajımızın skeletini seçdikdən sonra adlandırma tələb olunur. Məhz adlandırmanı həyata keçirdikdən sonra artıq bizim blend space-imiz istifadə üçün tam hazır olur. Daxil oluruq blend space-imizin redaktoruna. Blend space-imizin redaktorunda ilkin olaraq ən vacib bilməli olduğumuz bölüm. Burada axis və horizontal axis bölümlərin tənzimləyəcəyik. Çünki dediyimiz kimi, istifadə etdiyimiz hal-hazırda blend space-imiz 1D blend space olduğu üçün bizim məhz gördüyümüz skeletal mesh-imiz öz animasiyalarını məhz sürətinə görə dəyişəcək. Buradan sual ortaya çıxa bilər ki, bizim personajımızın və yaxud da modelimizin sürətini nəyə əsasən təyin edirik? Bu zaman isə təbii ki, biz personajımızın blueprint daxilinə keçid edirik və burada gördüyümüz kimi character movement komponenti görürük. Üzərinə klik edib, buradan movement walking bölümünə nəzər salsaq, bizim personajımızın maksimum gəzmə sürətinin 600 santimetr bölünmüş saniyə olduğunu görmüş olarıq. Məhz buradan da biz bu qənaətə gəlirik ki,
bir de blank space daxilində susmaya görə biz burada maksimum access value-mizi 600 olaraq təyin edəcəyik. Minimum isə təbii ki, sıfırda saxlayacağıq. Təbii ki, burada gördüyümüz character movement komponent daxilində gördüyümüz max walk speed parametrini istəyə uyğun olaraq artırıb və yaxud da azalda bilərik. Sürətimizi hardan və necə təyin edəcəyimizi öyrəndikdən sonra burada name bölümü görürük. Name bölümü bizə sadəcə olaraq redaktor daxilində həmin bu blend space-i adlandırmaq üçün nəzərdə tutulmuş bir parametrdir və eyni zamanda növbəti dərslərimizdə öyrənəcəyimiz animation blueprintlər daxilində hazırladığımız blend space-ləri istifadə edərkən məhz bu name parametrinə əsasən biz müəyyən funksionallıqlar həyata keçirəcəyik. Ona görə də name parametrini xüsusi olaraq adlandırmaq tövsiyə olunur. Nümunə üçün biz burada name bölümünü sürəti adlandırıram. Deməli, name parametrini də təyin etdikdən sonra demək olar ki, blend space daxilində bizim əsas bütün parametrləri tam şəkildə təyin etmiş oluruq. Digər parametrlər haqqında dərsimizin gedişatında sizə məlumat verəcəyəm. Əsas parametrlərdən burada söhbət gedir təbii ki. Və bütün bu parametrləri tənzimləyəndən sonra redaktorun aşağı hissəsində belə bir timeline cığırına bənzər bir yer görürük. Məhz bizim bu gördüyümüz cədvəlimiz bizim animasiyalarımızı redaktə etmək üçün nəzərdə tutulmuş bir cədvəl sayılır. Burada isə işləmək olduqca sadədir. Məntiq isə ondan ibarətdir ki, personajımız, yəni bizim nümunədə bizim skeletal meşimiz sıfırıncı sürətində, yəni hərəkətsiz olduğu zaman hansı animasiyadan istifadə eləsin, hərəkət nisbətən qalxmağa başlayan zaman isə müvafiq olaraq hansı animasiyalardan burada istifadə eləsin. Məhz bizim burada təyin etdiyimiz parametrləri əsasən də görə bilərik ki, bizim həmin bu aşağıda gördüyümüz cığırımız sürəti olaraq adlandırıldı və müvafiq olaraq sürətimiz 0-dan 600-ə qədər təyin olundu. Bu isə bizim təyin etdiyimiz parametrləri əsasən həyata keçirildi. İlkin olaraq personajımız 0-cı sürətində, yəni hərəkətsiz olduğu zaman təbii ki, idle animasiyalardan istifadə etməlidir. Məlumat üçün onu bildirim ki, idle animasiya personajın hərəkətsiz olduğu zaman istifadə olunduğu animasiyalardan burada söhbət gedir. Öz animasiyalarımız daxilindən idle animation-ı tapırıq və mouse ilə tutub həmin animasiyanı gətirib gördüyümüz cədvəldə 0-cı zamanda buraxırıq və artıq bizim personajımızın həmin animasiyanın tətbiq olunduğunu burada görürük. Lakin dediyimiz kimi, personajımız sürətin artıran zaman müvafiq olaraq məntiq ilə bizim personajımız yavaş-yavaş gəzməyə başlamalıdır və nisbətən sürətin artırıb sonda qaçmağa başlamalıdır. Bunu isə burada təşkil etmək üçün idle animation-dan sonra hökmən şəkildə gəzmə animasiyası təyin etməliyik. Bunu isə animasiyalar arasında walk adlı yəni walking adlı animasiyaları istifadə etməklə həyata keçirdəcəyik. Gördüyümüz kimi bizim personajımızın walking animasiyasıdır, yəni gəzmə animasiyasıdır. Məhz bu gördüyümüz animasiyanı da mouse ilə eyni şəkildə tuturuq və öz gridimizdə növbəti xanaya buraxırıq. Bundan sonra burada biz preview value-ı görürük. Preview value-ı hərəkətə gətirmək üçün klaviaturada control klavişinə basılı saxlayırıq və mouse ilə sağa-sola hərəkət elətdiririk. Və bu hərəkət zamanı artıq görürsünüz ki, bizim personajımızın animasiyası idle animasiyadan gəzmək animasiyasına doğru necə interpolasiya vasitəsilə yumuşaq şəkildə dəyişilmiş olur. Məhz blend space-lərin də qurulmasında məntiq bundan ibarətdir. Yəni personajımızın müxtəlif animasiyalarını əvvəlcədən təyin etdiyimiz parametrləri əsasən bir klas daxilindən idarə eləməkdən ibarətdir.
Daha sonra növbəti personajımıza qaçış animasiyasını tətbiq edirik. Bunu isə müvafiq run adlı animasiyamızı yenidən öz gridimizə gətirib birləşdiririk. Və bu zaman yenidən preview value control klavişi vasitəsilə baxsaq, bizim personajımız hal-hazırda 0-cı sürətində gördüyümüz kimi hərəkətsiz vəziyyətdə, daha doğrusu hərəkətsiz vəziyyətdə deməzdim, yəni sürətinin 0 olduğu zaman dayandığı yerdə müvafiq idle animasiya icra olunur hal-hazırda. Lakin sürəti qalxmağa başlayan zaman bizim personajımız uyğun olaraq gəzməyə başlayır və daha sonra müvafiq olaraq aydın məsələdir ki, qaçmağa başlayır və bununla da biz Blend Space daxilində qanun uyğunluğu və animasiyaların necə təşkil olunduğunu öyrənmiş oluruq. Bundan başqa bizim burada gördüyümüz Grid Divisions bölümündə gördüyümüz parametrimiz bizim həmin bu aşağı hissədə gördüyümüz cədvəldə məhz bizim bölmələrimizə cavab verən bir parametrdir. Misal üçün, mən burada hal-hazırda Grid Divisions bölümünü 3-ə saldığım zaman bizim animasiya cığırımız gördüyünüz kimi 3 hissəyə bölünür müvafiq olaraq. Lakin mən bu hissəni nisbətən böyük rəqəm daxil etdikdə bizim animasiya cığırımız gördüyünüz kimi 6 hissəyə bölünmüş olur. Bu parametr vasitəsilə biz personajımıza daha çox animasiyalar tətbiq etmək istədiyimiz zaman Grid Divisions bölümü tənzimlənir təbii ki. Lakin bizim nümunəmizdə hal-hazırda 2 hissəyə də bölsək bizə bəs edər. Çünki müvafiq olaraq 3 animasiyadan istifadə etmişik. Idle animasiyamız, gəzmək və qaçış animasiyasını istifadə etmişik. Animasiya sayımız az olduğuna görə, daha doğrusu biz animasiyanı az istifadə etdiyimizə görə bizim burada Grid Divisions bölümündə 2 verməyimiz bizim üçün hal-hazırda kifayətdir. Və gördüyünüz kimi hal-hazırda yenidən bizim personajımız müvafiq animasiyaları ardıcıl olaraq icra etməyə başlayır. Növbəti parametrimiz Smoothing Time bölümüdür. Smoothing Time parametri vasitəsilə biz həmin burada animasiya cığırında təyin etdiyimiz animasiyalar arasında zamanlamanı təşkil edə bilərik. Misal üçün, hal-hazırda bu parametrin 0 olduğunu görürük. Bu isə o deməkdir ki, bir animasiyadan digər animasiyaya keçid heç bir tutulma və gecikmə olmadan baş verir. Fikir verirsinizsə. Lakin biz bu parametri nümunə üçün 5 saniyə burada verdiyimiz anda bizim idle animasiyamızdan növbəti gəzmək animasiyamıza keçid 5 saniyə ərzində baş verəcək deməkdir. Və fikir verirsinizsə, preview value-ni mən sağa-sola hərəkət etdirdiyim anda arxasıca yenidən oxşar bir X şəkildi ikon gəlir. Məhz bu da bizə ondan xəbər verir ki, bizim bir animasiyamızdan digər animasiyamıza keçid məhz bizim smoothing time parametrində təyin etdiyimiz zamanı əsasən həyata keçirilir. Bu parametr də vacib bir parametr sayılır. Misal üçün, personajımız oyunda qaçan zaman oyunlarda fikir vermişsinizsə, personajımız birdən-birə anidən qaçmağa başlamır. Müəyyən demək olar, bir neçə saniyə zamanlama keçdikdən sonra yumuşaq şəkildə animasiyası dəyişilməyə başlayır. Məhz bunu isə biz buradan Smoothing Time bölümü vasitəsilə tənzimləyib həyata keçirə bilərik. Digər vacib bir öyrənəcəyimiz parametr bundan ibarətdir ki, istənilən animasiyanı redaktoru daxilində biz öz animasiyamızın sürətini, if olunma sürətini tənzimləyə bilərik. Bunu isə gördüyümüz kimi istənilən animasiya redaktoru daxilində Rate Scale parametri ilə həyata keçirdə bilərik. Susmaya görə bizim bu parametrimiz 1 olaraq təyin olunub. Lakin biz bu parametri 1-dən kiçik qiymət verdiyimiz anda 0-a yaxınlaşdırdığımız anda gördüyünüz kimi bizim animasiyamız daha yavaş sürətlə if olunmağa başlayır. Lakin bizim bu parametrimizi 1-dən yuxarı qaldırdığımız zaman isə müvafiq olaraq bizim animasiyamız daha sürətli şəkildə if olunmağa başlayır. Bu parametr də animasiyalar daxilində olduqca vacib və önəmli bir parametr sayılır.
1D Blend Space-lərlə işləməyi öyrəndikdən sonra, indi isə gəlin 2D Blend Space-lərdən istifadə etməyi öyrənək. 2D Blend Space-ləri hazırlamaq üçün Animation bölümündən Blend Space seçməyimiz kifayətdir və seçdikdən sonra 1D Blend Space-də olduğu kimi yenidən uyğun skeletal meshimizin skeletini orada göstərmək lazımdır. Lakin vacib bir məqam bundan ibarətdir ki, skelet göstərilən zaman tökmən şəkildə düzgün skelet göstərilməlidir. Əks halda Blend Space-i hazırladıqdan sonra həmin Blend Space assetinin üzərində uyğun personajın skeletini, daha doğrusu ikonunu görməyəcəksiniz. Bu hissəni tamamilə qara şəkildə görəcəksiniz. Məhz bu da ondan xəbər verəcək ki, skelet seçimi düzgün seçilməyib siz tərəfdən. Düzgün skelet seçimini həyata keçirdikdən sonra adlandırmanı həyata keçirdirik və 2D Blend Space-in redaktoru daxilinə keçid edirik. Burada da gördüyümüz kimi eyni ilə 1D Blend Space daxilində olduğu kimi bu Blend Space-in redaktoru təşkil olunub. Lakin 1D Blend Space-dən fərqli olaraq burada əlavə olaraq vertical axis bölümünü görürük. 1D Blend Space-lərdə tək biz horizontal axis parametrini görürük. Burada isə əlavədən vertical axis parametrində görürük. Məhz bu parametr bizə ona görə təqdim olunur ki, bizim personajımız istər hal-hazırda gördüyümüz kimi sürətinə görə animasiyanı dəyişə bilir bu şəkildə. İstərsə də bizim personajımız öz istiqamətinə görə animasiyanı dəyişə bilir bu şəkildə. Məhz klaviaturadan kontrol klavişinə sıxılı saxladığım zaman mouse ilə preview value-nu hərəkət elətdirirəm. Məhz bizim Blend Space-in hal-hazırda işləmə prinsipinə baxırıq və əvvəlcədən təyin etdiyimiz animasiyalara görə modelimizin animasiyaları necə yumuşaq şəkildə dəyişdiyin hal-hazırda biz görürük. Deməli, burada da işləmək üçün fikir verirsinizsə horizontal axis bölümündə Name parametrini hökmən şəkildə adlandırırıq. Bu zaman istiqamətə görə adlandırmışam. Və burada fikir verirsinizsə minimum və maksimum axis parametrlərini 0-180 dərəcə arası təyin etmişəm. Çünki bizim personajımız maksimal dönmə bucağı 180 dərəcəyə bərabər ola bilər. Məhz buna görə də burada aralığımı 0-180 dərəcə arası təyin etmişəm. Daha sonra vertical axis parametrini tənzimləmişəm. Burada isə name parametrinə sürətə görə adlandırmışam. Minimum və maksimum axis parametrlərimi isə 0-600 arası təyin etmişəm. Buradakı dəyərimi isə personajımızın blueprint klası daxilində character movement komponentinə əsasən həyata keçirmişəm. Daha öncə sizə dediyim kimi. Və daha sonra aşağı hissədə animasiya cığırımıza, Blend Space cığırımıza nəzər salsaq, burada görə bilərik ki, bu hissədə sürətə görə adlandırma həyata keçirilib, aşağı hissədə isə istiqamətə görə uyğun olaraq adlandırma həyata keçirilib, istiqamətə görə 0-180 dərəcə arası bizə bucaq verilir, sürətə görə isə 0-600-ə qədər sürətləmə bizə verilir. Məhz burada da 1D Blend Space-lər daxilində olduğu kimi animasiyalarımızı Asset Browser bölümündən uyğun animasiyalarımızı mouse ilə tuturuq və redaktorun müvafiq yerlərində buraxırıq. Məntiq ilə təbii ki, ən aşağı hissədə bizim personajımızın idle animasiyaları təyin olunur. Ən birinci gördüyümüz bu hissədə. İkinci hissədə personajımız gəzən zaman, yəni nisbətən sürəti artdığı zaman, gəzməyə başladığı zaman hansı animasiyalardan istifadə edəcəyi burada təyin olunur. Məntiq ilə ən orta hissədə personajımızın düz şəkildə gəzməyin animasiyasını təyin edirik. Lakin sağa doğru hərəkət etdirdikdə preview value-imizi bizim personajımız nisbətən sağa yönəlib gəzməyə başladığına görə müvafiq animasiyanı bu hissədən tapırıq və buraya yerləşdiririk. Eyni şəkildə sol tərəfi də tənzimləyirik. Sürəti nisbətən də qalxdığı zaman personajımız fikir verirsinizsə nisbətən sürətli gəzməyə başladı.
müvafiq animasiyamızı bu hissəyə yerləşdiririk və daha sonra personajımız nisbətən sağa yönlənməyə başladığı zaman müvafiq sürətli gəzmək animasiyasını buraya yerləşdiririk və fikir verirsinizsə personajımız sağa doğru yönlənən şəkildə sürətli gəzməyə başlayır və eyni şəkildə bu hissəni də tənzimləyirik və ən sonda personajımızın qaçış animasiyasını buraya yerləşdiririk və daha sonra sağ və sol tərəflərə müvafiq animasiyalarımızı yerləşdiririk. Məhz bu animasiyaları gördüyümüz kimi Blend Space redaktorunda yerləşdirdikdən sonra Preview Value-nu yenidən hərəkət elətdirsək mouse ilə bizim personajımız sürətlənməyə başlayan zaman müvafiq animasiyalar ardıcıl və yumuşaq şəkildə icra olunmağa başlayır və sağa sola hərəkət etdiyi anda isə bir də Blend Space-dən fərqli olaraq həm də bizim personajımız öz istiqamətinə görə animasiyaları burada artıq dəyişə bilir. Və animasiyalar daxilində Blend Space-lər haqqında bu qədər. Növbəti dərslərimizdə isə animasiya mövzusuna aid digər funksionallıqları öyrənməyə davam edəcəyik. Məhz bizim bugünkü dərsimizdə öyrəndiyimiz Blend Space-ləri növbəti dərslərimizdə misal üçün Animation Blueprint daxilində necə istifadə edə biləcəyimizə baxacağıq. Bugünkü dərsimiz bu qədər. Hamıya uğurlar.